Məsələ qrupunda Axşamınız xeyir, hər müəllim. vaxtınız xeyir olsun. Məsələ qrupunda mövzumuz günəş şüalarının düşmə bucağıdır və biz bu mövzunun məsələlərinə baxacağıq. Birinci başlayırıq elə ilk olaraq 4-cü test tapşırığından. 4-cü test tapşırığında deyir: yay gündönümü günü şimal yarımkürəsinə günəş şüalarının 43,5 dərəcə bucaq altında göründüyü məntəqə ilə qütb ulduzunun 10 dərəcə bucaq altında göründüyü məntəqə arasındakı məsafə 1 bölünsün 30 milyon miqyaslı xəritədə neçə santimetr olar? Gəlin biz yay gündönümünü qeyd eləyək buradan, zəhmət olmasa. Baxın, bu ekvator. Bu yay gündönümü dedim, yay gündönümü. Yay gündönümü dedimsə günəş harda zenitdə olur? Bax, danışa-danışa izah eləyirəm ki, ətraflı şəkildə başa düşəsiniz. Yay gündönümündə günəş 23,5 dərəcə şimal enliyində zenitdə olur. Bir yay gündönümündə şimal yarımkürəsinə günəş şüaları 43,5 dərəcə bucaq altında düşür. Yəni yay gündönümündə günəş 23,5 dərəcə şimal enliyindədir. Görə elə şimal yarımkürəsində hansı enliyə 43,5 dərəcə bucaq altında düşür? Bunun üçün birinci 90-dan 43,5 dərəcəni çıxıram. Bu eləyir 46,5. Mənim tapdığım bu 46,5 nədir? Günəşin zenitdə olduğu enliklə soruşulan enlikdir. Şimal yarımkürəsi dediyinə görə biz 23,5 dərəcə şimal enliyindən 46,5 aşağı gəlsək, gəlib aşağıya çatacaq. Yəni cənuba keçəcək. Buna görə buradan 46,5 dərəcə gedirəm yuxarı. 46,5-in üstə 23,5 gələndə görək nə qədər eləyir? Eləyir 70. Deməli, mən tapdım 70 dərəcə şimal enliyinə. Soruşulan məntəqə haradır? 70 dərəcə şimal enliyidir. Məntəqə 70 dərəcə şimal enliyi. Bax, məsələnin bu hissəsini tapdım. Yay gündönümü günü şimal yarımkürəsində günəş şüaları 43,5 dərəcə bucaq altında hara düşür? 70 dərəcə şimal enliyinə. Bu məntəqə ilə qütb ulduzunun 10 dərəcə bucaq altında göründüyü məntəqə arasında. Qütb ulduzu şimal yarımkürəsində görünür. Ən kiçik bucaqlar 1 dərəcə şimal enliyində görünür. Və şimal yarımkürəsində hansı enlikdə dayanmışamsa o enliyin dərəcəsi altında görünür. İndi bizə məsələnin şərtində 10 dərəcə bucaq altında göründüyü məntəqəni deyirsə, deməli söhbət 10 dərəcə şimal enliyindən gedir. Deməli 10 dərəcə şimal enliyi ilə 70 dərəcə şimal enliyi arasındakı məsafə. Verilən iki məntəqənin ikisi də eyni yarımkürədədir. Deməli 70 dərəcədən çıxıram 10 dərəcəni eləyir 60 dərəcə. Və mən bilirəm ki, meridianın 1 dərəcəlik qövsü 111 kilometrdir. Və sonda 60 dərəcəsi nə qədər eləyir? 6660 kilometr. Mən tapdım ki, bu iki məntəqə arasında nə qədər məsafə var? 6660 kilometr. Aydın oldu? 6660 kilometr məsafə var. Və məsələnin şərtində üzr istəyirəm. Məsələnin növbəti davamına baxırıq. Məsələnin növbəti davamında bizə nə deyir? Bizə deyir ki, məsafə bizim həqiqi məsafəmiz oldu 6660 kilometr. Miqyasımız da 30 milyondur. 5-0 siləndə miqyasımız da olur nə qədər? 300 kilometr. İndi məndən deyir, xəritədə nə qədər olar? Xəritədəki məsafəni tapmaq üçün həqiqi məsafəni biz bölürük nəyə? Miqyasa. Yəni 6660 kilometri bölürəm 300 kilometrə. Tapıram nə qədər? Deməli 22,2 eləyir də, səhv eləmirəmsə. 22,2 santimetr. İfsyo. Cavab B variantı. Gördünüz nə gözəl, nə rahat, nə əsl coğrafiya məsələsidir. İl boyu deyir ki, il boyu günəş şüalarının düşmə bucağının 66,5 dərəcədən az olmadığı coğrafi enlik. Gəlin, baxaq görək hələ il boyu günəş şüalarının düşmə bucağı, minimum düşmə bucağı 66,5 dərəcədən az haradır? Tutaq ki, bu 23,5 şimal enliyidir. Bu da 23,5 cənub enliyidir. Yəni maksimum minimum buradan hesablanır da. Maksimum və minimum buradan hesablanır. Təbii ki, soruşulan enlik burada deyil. Tutaq ki 10 dərəcə şimal enliyinə günəş maksimum düşmə bucağı ilə 90-dır da. Günəş 10 dərəcə şimal enliyin üzərində olur axı. İndi gəlin görək 23,5 dərəcə şimal enliyində günəş zenitdə olarkən hansı enliyə 66,5 dərəcədən az düşmür? 90-dan çıxıram 66,5-i. Nə qədər eləyir? 90 çıxılsın 66,5. Eləyirmi 23,5 dərəcə? Deməli, soruşulan enliklə
Soruşulan enliklə Günəşin zenitdə olduğu enlik arasında 23,5 dərəcə fərq var. 23,5 dərəcə fərq var. Mən buradan 23,5 yuxarıda gedərəm. Yazaram 47 dərəcə şimal enliyi. Düzdür? Amma 47 dərəcə şimal enliyinə gedə bilmərəm heç əslində. 47 dərəcə şimal enliyinə bundan kiçik bucaq altında düşə bilər axı. Məsələn, 23,5 şimal enliyində Günəş zenitdə olanda 47 şimal enliyinə 66,5 dərəcə bucaq altında düşür. Artıq Günəş ekvatorun üzərində zenitdə olanda 47 şimal enliyinə neçə düşür? 43 dərəcə bucaq altında düşür. Yəni 66,5-dən az oldu da, mənə deyir az olmayam. Onda biz neyi edəcəyik? Tutaq ki, 23,5 şimal enliyində demirəm, 23,5 cənub enliyində Günəş zenitdədir. Zenitdirsə bura neçə dərəcə bucaq altında düşür? 90. Gəlin görək ekvatora neçə dərəcə bucaq altında düşür? 0, 23,5, fərq 23,5, 90-dan 23,5 çıxanda 66,5. Yadınızda saxlayın bu cümlə. Tutaq ki, 20 dərəcə Günəş cənub enliyində zenitdədir. Ekvatora neçə dərəcə bucaq altında düşəcək? 70 dərəcə. 0, 20. 20, 90-dan 20 çıxanda. Günəşin ekvatora 65 dərəcə bucaq altında düşməsi üçün Günəş gərək 25 dərəcə cənub enliyində zenitdə ola. Bu da mümkün deyil. Deməli, ekvatora Günəş minimum 66,5 dərəcə bucaq altında düşür. Bundan yuxarı düşə bilər. Amma bundan aşağı minimum budur. Bundan aşağı ola bilməz. 66 belə ola bilməz. 66 olması üçün Günəş gərək 24 cənub enliyində, 24 şimal enliyində zenitdə ola ki, ekvatora 66 dərəcə bucaq altında düşər. Deməli, bu sualın doğru cavabı nədir? Ekvatora 0 dərəcəlik paralelə. Aydın oldu. Ekvatora, bunu qeyd edirəm. Günəş şüaları minimum 66,5 dərəcə bucaqla düşür. Və ardıca PS bundan kiçik bucaq altında düşə bilməz. Yadda saxlayın. Bundan kiçik bucaqla düşə bilməz. Bu dəyərli və vacib cümlədir. Bax, müəllimlərin sertifikasiya imtahanında, sınaq imtahanında bu düşmüşdü. Düşə bilməz. Yadda saxlayın bunu. Aydın oldu. Sonra bax deyir, qütb ulduzunun bir dəqiqə zəhmət olmasa 1 saniyə. Baxın, deyir qütb ulduzunun 30 dərəcə bucaqla göründüyü məntəqəyə Günəş şüaları minimum düşmə bucağı nə qədərdir? Qeyd etdim axı, qütb ulduzu şimal yarımkürəsinin hansı enliyində dayanmışıqsa, o enliyə eyni bucaq altında görünür. Yəni mən 30 dərəcə şimal enliyində dayanmışam ki, qütb ulduzunu mən 30 dərəcə bucaq altında görürəm. Və deyir indi 30 dərəcə şimal enliyinə Günəş şüaları minimum neçə dərəcə bucaq altında düşür? Günəşin bura minimum düşmə bucağını tapmaq üçün bərk qeyd elədim. Bu 23,5 şimal enliyidir. Bu ekvatordur. Bu da 23,5 cənub enliyidir. Əziz həmkarlar, əgər 30 şimal enliyinə tropik işıqlanma quşağından kənarda yerləşənlərə maksimum minimumu tropiklərə əsasən müəyyən edirik. Əgər desəydi maksimum düşmə bucağı 23,5 şimal enliyindən hesablayacaqdıq. İndi bizə deyir ki, minimum düşmə bucağı deməli Günəş 23,5 cənub enliyində zenitdədir. Sadə izah. 90 çıxılsın soruşulan enlik, çıxılsın Günəşin zenitdə olduğu enlik. Bərabərdir. 90-dan 30 çıxanda. 90-dan çıxıram. Daha toplayıram, üzr istəyirəm. Burada toplamadı. Müxtəlif yarımkürələrdə daxı. 90-dan çıxıram 53,5-i, çıxıram 53,5-i. Bu da bəri 36, onda 36,5-dir. Baxırıq ki, doğru cavab bəli var. Növbəti suala baxırıq. Meridian üzərində yerləşən, lakin müxtəlif yarımkürələrdə yerləşən AB məntəqələrinin il ərzində günorta vaxtı Günəş şüalarının minimum düşmə bucağı 62-dir. Deməli, baxıram. Eyni meridian üzərindədir. Eyni meridian üzərindədir. Düzdür. Tutaq ki, A məntəqəsidir. Bu da B məntəqəsidir. Diqqətli olaq, zəhmət olmasa. A, B məntəqəsi. İndi deyir ki, eyni meridian üzərindədir, amma biri müxtəlif yarımkürələrdədir. Biri ekvatordan şimaldadır, biri cənubdadır. Buraya qədər dedik. Deyir, AB məntəqələrinə il ərzində Günəş şüalarının günorta vaxtı minimum düşmə bucağı 62 dərəcədir. İndi minimum düşmə bucağı 62-dir. İkinci məntəqələr harada yerləşir? Deməli, bax, 90-dan çıxıram 62-nə. Nə qədər eləyir?
28 ya 38, hə 28 dərəcə. Deməli bu məntəqələrdən biri Şimal tropikindən 28 dərəcə fərqdədir. Biri Cənub tropikindən 28 dərəcə fərqdədir. 62 dərəcədir minimum düşmə bucağı. Hə də 62. İndi gəlin baxaq. Tutaq ki bu bizim Cənub tropimizdir. 23.5. Bu da bizim Şimal tropimizdir. 23.5. İndi bundan 28 dərəcə aşağı gələndə, 28 dərəcə aşağı gələndə gəlib çatıram hara? Deməli 28 dərəcə gələndə 4.5 dərəcə cənub enliyinə. Bundan da 28 dərəcə yuxarı gedəndə çatıram 4.5 dərəcə şimal enliyinə. Ay sağ olun. Deməli məntəqə A məntəqəsi 4.5 şimal enliyidir, B məntəqəsi 4.5 cənub enliyidir. Bunlar arasında nə qədər fərqi var? 9 dərəcə. Nəsə meridianca. Vururam nəyə? 111-ə. Nə qədər eləyir? 999 kilometr. Ayrıca bizə tropiklərin arasında 9.4 sm məsafə olarsa, bu məntəqələr arasındakı məsafəni tapın. Bu cümlə düzgün qurulmayıb. Həqiqi məsafəmiz 999 kilometrdir. Xəritədəki məsafəmiz nə qədər idi? 9,4 santimetrdir. 9,4 santimetrdir. İndi məndən miqyası soruşur. Yəni nəyə soruşur? Bu məntəqələr arasındakı məsafəni tapın. Eyni meridian üzərində, lakin müxtəlif yarımkürələrdə yerləşən AB məntəqələrində il ərzində günəş şüalarının günorta vaxtı düşmə bucağı 62 dərəcədir. Tapdım. Tropiklər arasında 9. İndi bu məsafəni burada saxlayırıq. Bunu saxlayırıq. Bu 999 kilometr saxlayırıq. Tropiklər arasında məsafə neçə dərəcədir? 47 dərəcə deyil, 23.5 şimal enliyi, 23.5 cənub enliyi. 47 dərəcə. Vururam 111-ə. Mən bir dənə bunu vururum, zəhmət olmasa. 1 saniyə. 1 saniyə səbirli olun. Kalkulyator. Tapsam nə gözəl. 5217. Hə, vurun, müəllim kömək eləyin, mən kalkulyator telefonda tapa bilmirəm. 5217 kilometr. İndi bizə deyir, tropiklər arasında məsafə 9,4 cm. Sən olmasa bu rəqəmi, bu bizim həqiqi məsafəmiz. Xəritədəki məsafəmiz 9,4 cm-dir. Bölək, zəhmət olmasa. 5217-ni bölək 9,4-ə. 555. Ay, sağ olun. Deməli, mənim miqyasım nə qədər oldu? 555 kilometr 1 santimetrə, düzdür? Və indi burada da mənim həqiqi məsafəm var. Həqiqi məsafəm 999 kilometrdir. İndi mən xəritədəki məsafəni tapmaq üçün 999-u bölməliyəm 555. Nə qədər eləyim müəllim? 1,8. 1,8 santimetr. Varmı cavabda? Bəli. Doğru cavab B variantıdır. Məsələ bir də qayıtmaq istəyirəm. Deməli, mənə nə deyir? Deyir, 2 dənə məntəqədir. Eyni meridian çevrəsi üzərindədir, amma fərqli yarımkürələrdədir. Və bu məntəqələrə günəş şüasının düşmə bucağı, minimum düşmə bucağı 62 dərəcədir. 62 dərəcədir. 90-a çıxıram 62-ni, eləyir 28. Deməli, mən şimal tropikindən, görə elə şimal yarımkürəsində yerləşən hansı məntəqədir ki, bura günəşin minimum düşmə bucağı 62 dərəcədir. Deməli, 23.5-dən 28 dərəcə yuxarı gələndə çatıram 4.5 şimal enliyinə. 23.5 şimal enliyindən 28 dərəcə aşağı gəlib çatıram 4.5 cənub enliyinə. 4.5 şimal, 4.5 cənub. Nə qədər elədi? 9 dərəcə. Vurdum meridianın 1 dərəcəlik qövsünü elədi 999 kilometr. Bunu yadda saxladım. İndi məsələnin şərtində mənə deyir tropiklər arasında 9,4 cm. Tropiklərin biri 23.5 şimal enliyindədir, biri 23.5 cənub enliyindədir. 47 dərəcə fərq var. Vurdum 111-ə, 5217 kilometr elədi. Xəritədəki məsafəndə mənə deyir, axı 9,4 cm. Böldüz elədi 555. Yəni, mənim miqyasım oldu 555 kilometr. İndi mənim həqiqi məsafəm 999 kilometr. Miqyasım 555 kilometrdirsə, mən xəritədəki məsafəni tapmaq üçün həqiqi məsafəni 999-u bölməliyəm 555-ə, eləcə 1,8 cm. Aydın oldu? Belə. Səbirli olun. Keçək növbəti.
Hə, bu da maraqlı bir məsələdir. Diqqətli olaq, zəhmət olmasa. Diqqətli olaq. Gəldik, açdıq kameranı. Deməli, məsələnin şərtində deyir, yerin orbit müstəvisinə meyilliliyi 60 dərəcə olarsa, 22 dekabr tarixində günorta vaxtı 10 dərəcə şimal illiyinə günəş şüası nə qədər bucaq altında düşər? Yerin xəlalı orbit müstəvisinə nə qədər meyillidir? 66,5 dərəcə. Buna görə qütb dairəsi neçədən keçir? 66,5-dən. Qütb dairəsi 66,5-dən keçir. Tropik neçədən keçir? 23,5-dən keçir. Aydın oldu. İndi yerin xəyali oxu. Orbit müstəvisinə 60 dərəcə meyli olarsa, deməli bizim qütb dairəmiz neçədən keçəcək? 60 dərəcədən. Tropikimiz neçədən keçəcək? 30 dərəcədən. Aydın oldu. Çünki bunların ikisinin cəmi 90-sa, bu da 90 eləməlidir. İndi gəlin bunu quraq. Meyillilik 60 dərəcə olanda 90 yerində qalır. Ekvatorda yerində qalır. Heç vaxtı bunlar dəyişmir. 90 da yerində qalır. Heç vaxtı əsla bunlar dəyişmir. Dəyişən 60 dərəcə meyillidirsə bu, bir də budur. Bu nədir? Bu nədir? Qütb dairəsi. Bu nədir? Tropik. Bu nədir? Cənub qütb dairəsi. Bu nədir? Tropik. Aysa, mənə əsas məsələ bunlar lazım idi. İndi deyir 22 dekabr tarixində Günəş 23,5 cənub enliyində olmurdu. Bu indi cənub tropikdə. Bu da cənub qütb dairəsidir. Deməli Günəş 30 dərəcə cənub enliyində zenitdə olacaq. Bu zaman deyir 10 dərəcə şimal enliyinə bura. 10 dərəcə şimal enliyinə neçə dərəcə bucaq altında düşər? Sadə bir məsələ. 90 çıxılsın. Günəşin zenitdə olduğu enlik üstə gəlinsin fərqli yarımkürədədir. 10 dərəcə şimal enliyi bərabərdir. 90-dan çıxıram 40-ı bərabərdir 50 dərəcə. Deməli, Günəş 30 dərəcə cənub enliyində zenitdədirsə, 10 dərəcə şimal enliyinə 50 dərəcə bucaqla düşəcək. Cavab A variantı. Bax, sadə primitiv bir şey. Toxunmaq istəyirəm doğrudan da buna. Deyir ki, 63,5 dərəcə şimal enliyində qütb gündüzü nə vaxt müşahidə olunur? Yadda saxlayın, qütb gündüzü və ya gündüzləri yadda saxlayın. 66,5 dərəcə paraleldən başlayır. Yaxşı. Nəyə görə 66,5 dərəcə paraleldən başlayır? 66,5 dərəcə paraleldən ona görə başlayır ki, tropik neçədən keçir? 23-dən. 23,5-dən. Fərqə baxın 90. Əgər 63,5 dərəcədə qütb gündüzü müşahidə olunsaydı, Günəş onda mütləq şəkildə olacaqdı orada 26,5 dərəcədə. Bu Günəş 26,5-də zenitdə olur. Xeyr, deməli heç vaxt bu ola bilməz. Aydın oldu? Heç vaxt. Günəş 17 dərəcə cənub enliyində zenitdə olarkən hansı enliklərdə qütb gecələri müşahidə olunur? Bu tipli suallarla qarşılaşdınız, narahat olmayın. Ekvator 17 dərəcə cənub enliyi. Günəş həqiqətən 17 dərəcə cənub enliyində zenitdədir. Ola da bilər. Deyir, hansı enliklərdə qütb gecələri müşahidə olunur? Qütb gecələri və qütb gündüzləri Günəşin zenitdə olduğu enliklə soruşulan enlik arasındakı fərqə nəzarətlə tapılmalıdır. Tutaq Günəş 17 dərəcə cənub enliyində zenitdədir. Məndən gündüz soruşursa, mən gedib şimal yarımkürəsində gündüz axtara bilərəm. Günəş 17 dərəcə cənub enliyində zenitdədir. Deməli, mən tapmalıyam, görüm hələ 73 dərəcə cənub enliyi. Ay, sağ ol. Gördün nə? Fikir ver. 17, 73 nə qədər elə? 90. Deməli, bundan üz aşağı hər yerdə nədir? Qütb gündüzləridir. İndi mənə deyir ki, Günəş 17 dərəcə cənub enliyində zenitdədir. Düzdür? 17 dərəcə cənub enliyində zenitdədir. Hansı enlikdə qütb gecələri olacaq? Onda yenə 90-ı tamamlayıram. 73 dərəcə şimalindən şimalda olan bütün məntəqələrdir. Günəş 17 dərəcə, bunu örtürəm cavabları görməyəsiniz deyə. Günəş 17 dərəcə cənub enliyində zenitdə olarkən hansı enliklərdə günlər müşahidə olunacaq? 73 şimal enliyindən şimalda, 68-də yox. Biri 73, 75 cənub enliyində yox, 81 cənub enliyində yox, 83, 87, 104, 6. Cavab C variantı. Tam aydın oldu, necə? Buna diqqət edin.
Hər tərəfli çəkmişəm. Günəş 17 dərəcə cənub elində zenitdədirsə, hansı enlikdə qütb gündüzü başlayır? Hansı enlikdə qütb gündüzü başlayır? Qütb gecəsi başlayır. Cənub elində günəş zenitdəsə, şimal elində gündüz axtarın. 73-ə bax 90 elədir. Bu da bax bu namında cəmi 90. Burada enlik fərqinə fikir verin. Müəllim ikisi də eyni yarımkürədədir. Bu elə bir anlayış yoxdur. 90-a tamamlayın. 17 cənub elində zenitdəsə 73 cənub elliyindən cənubda nə? Qütb gündüzləri. 17 cənub elliyindən cənubdəsə 73 şimal elliyindən şimalda nə? Qütb gecələri. Aydın oldu? Okay. Sonra gəldik maraqlı bir sual. Sxemdə verilən AB məntəqələrinə günəşin minimum düşmə bucağı çox maraqlı sualdır. 50 dərəcədir. Bu məntəqələr arasında məsafə böyük miqyaslı qlobuslar. Çox bax, sertifikasiya imtahanında bu tipli sual sizə düşə bilər. Bax, bunu bir dənə mən çəkim. Deməli, ekvator A məntəqəsi verir. Bir də B məntəqəsi verir. Tamam. B məntəqəsi verir. B məntəqəsi verir. Üzr istəyirəm. Bir dəqiqə gözləyin. Deməli, ekvator 2 dənə məntəqədir. A məntəqəsi verir, B məntəqəsi verir və bunlara. İndi diqqət edin. Sualı bir dənə oxuyaq. Sxemdə AB məntəqələrinə günəşin minimum düşmə bucağı 50 dərəcədir. Bura diqqət edin, zəhmət olmasa. Bilmirik bu məntəqələr neçə dərəcəli paraleldədir. Amma bilirik ki, bunların ikisində də günəşin minimum düşmə bucağı 50 dərəcədir. A amma billi şimal yarımkürəsidir. Bir də billi cənub yarımkürəsidir. İndi A'ya günəşin minimum düşmə bucağı 50 dərəcədirsə, deməli biz bunu 23.5 cənub elliyi ilə axtarmalıyıq. Düzdür? Gəlin görək. 23.5 cənub elliyində günəş zenitdədirsə, bura 50 dərəcə bucaq altında düşürsə, deməli mən birinci nə etməliyəm? 90-dan çıxmalıyam 50-ni, elədi 40. Deməli mən bu məntəqədən 40 dərəcə yuxarı getməliyəm. Gəlib çatıram 16 tam. 10.5 dərəcə şimal elliyinə. Bax, diqqət edin. Günəş 23.5 cənub elliyində zenitdədir, əziz həmkarlar. A məntəqəsinə, yəni 16.5-ə neçə dərəcə bucaq altında düşür? 23.5 elliyini 16.5 şimal elliyini elədi 40. 90-dan 40 çıxanda tapdım doğrudan da bura neçə dərəcə bucaq altında düşür? 50 dərəcə. İndi B məntəqəsinə günəşin düşmə bucağını, minimum düşmə bucağını tapmaq üçün mən 23.5 şimal elliyindən istifadə eləməliyəm. İndi günəş 23.5 şimal elliyində zenitdədir, düzdür? 23.5 şimal elliyində zenitdədir. Və deyir B məntəqəsinə günəşin minimum düşmə bucağı 50 dərəcədir. Yenə də 90-dan çıxıram 50-ni 40, 15-dən 40 aşağı gələndə 10.5 dərəcə cənub enliyi. Hə, məsələnin davamında bizə deyir ki, bu iki məntəqə arasında məsafə böyük miqyaslı qlobusda neçə santimetr olar? Bu iki məntəqənin biri 16 şimal enliyidir, biri 16.15 şimal enliyidir, biri 16.15 cənub enliyidir. Deməli, mən bunların arasını toplayıram, müxtəlif yarımkürələrdə olduğuna görə. Oldu nə qədər? 33 dərəcə. Düzdür? 33 dərəcə. Tamam. İndi meridianın 1 dərəcəlik qövsü 111. 33 dərəcəsi nə qədər olur? 3-ü buraya yazıram. 3 üstü 3, 6. 3663 kilometr. Deməli, mənim həqiqi məsafəm 3663 kilometr. Və bizdən görürsünüz, burada deyir böyük miqyaslı qlobus. Böyük miqyaslı qlobusun da miqyası 1/30 milyondur. Yəni bu məsafə olur 1 santimetrə nə qədər? 300 kilometr. İndi mən xəritədəki məsafəni taparam. Xəritədəki məsafəni tapmaq üçün həqiqi məsafəni bölməliyəm miqyasa. Yəni 3663-ü bölürəm 300-ə bir dəfə 12.21. 12.21. Təşəkkür. Cavabımız 12.21. B variantı görürsünüz. Çox sadə. Çox maraqlı bir sual. Abituriyentlərə düşmə ehtimalı çox böyükdür. Sertifikatlara da düşə bilər. MİQ gözləməsin bunu. MİQ-ə düşməz bu tipli sual. Sxemə əsasən Madrid şəhərinə günəş şüalarının düşmə bucağı altında. Neçə dərəcə bucaq altında düşər? Madrid şəhərinə. Nətər? Madrid şəhərinə. Günəş şüaları neçə dərəcə bucaq altında düşər? Madrid 40 dərəcə şimal enliyindədir. Aha. İndi bizə deyir ki, 30 dərəcə şimal enliyinə günəş 45 dərəcə bucaq altında düşür. Bax, bu 30 dərəcə şimal enliyi. Həmkarlar.
30 dərəcə şimal enliyi. Biz Madridi indidən yazaq. 40 dərəcə şimal enliyi. Nəzərə çatdırım ki, Madridin orada 40 dərəcə verilməməsi sizə imtahanda düşsə bu sual Madridin coğrafi koordinatlarını verəcək, əmin olun. İndi mənə baxın, bura baxın, mənə yox, bura baxın. Görürsünüz 30 şimal enliyinə neçə dərəcə buzaq altında düşür? 45 dərəcə. Bura yazıram. Neçə dərəcə? 45 dərəcə. Gəlin tapaq görək günəş harda zenitdədir? Hardadır zenitdə? Əgər günəşin harda zenitdə olmağını bilmək üçün, mən bilirəm günəş harda zenitdə, sonra neçə dərəcə buzaq altında düşür? 90. 45-90 neçə dərəcə fərq var? 45 dərəcə. Deməli, burada da nə qədər fərq olmalı? Burada neçə dərəcə fərq var? 45 dərəcə. Deməli, burada da nə qədər fərq olmalı? 45. 30-dan 45 aşağı sürüşəndə gəlib hara çatırıq? 15 dərəcə cənub enliyinə. Mən tapdım günəş 15 dərəcə cənub enliyində zenitdədir. Hə? Tapdım. İndi günəş 15 dərəcə cənub enliyində zenitdədirsə, 40 dərəcə şimal enliyinə neçə dərəcə buzaq altında düşər? 40, 15 nə qədər elədi? 55. Deməli 55 dərəcə fərq var. Səsi bağlayaq zəhmət olmasa. 90-dan da 55 çıxanda burada da 55 olmalıdır. Bu deyilir 35 dərəcə. Səsi bağlayaq zəhmət olmasa kimin səsi açıqdır? Səs açıqdır həmkarlar. Deməli mən tapdım ki, Bakı şəhərinə kimin səsi açıqdır? Hə, Aydın müəllim səsi açıq idi, bağladı. 35 dərəcə buzaq altında düşür. Bunu qoyduq, bu bunun çətin yolu. İkinci yol nədir? 30 dərəcə şimal enliyinə neçə dərəcə buzaq altında düşər? 45 dərəcə düşür də, düzdür? 40 dərəcə şimal enliyinə neçə dərəcə buzaq altında düşər? 40-30-dan daha şimalda. Deməli ona daha kiçik buzaq altında. Nə qədər buzaq fərqi var? Enlik fərqi var. 10 dərəcə. 10 dərəcə azaldırsan 35 eləyirdi 45-dən 10. Tutaq ki deyirəm. 70 dərəcə şimal enliyinə məsələn deyək 20 dərəcə buzaq altında düşürsə 75 şimal enliyinə nə qədər buzaq altında düşər? 5 dərəcə fərq varsa deməli 15. Və yaxud 70 şimal enliyinə 20 dərəcə buzaq altında düşürsə 60 şimal enliyinə neçə dərəcə buzaq altında düşər? 70-dən 60 oldu. Günəşə tərəf gələm oldu nə qədər? 30 dərəcə. Bəlkə də bunu 9 bilmirsiniz. Artıq öyrəndiniz. Bax budur. Qoşulmaq budur. Qoşulmaq lazımdır. Bakıda növbət var. Bir-birindən gözəl məsələlərdir. Bax, taymin məsələləri. Ona görə birini ötürmək istəmirəm. Bakıda cisimlərin kölgəsinin ən qısa olduğu vaxt Jakarta şəhərinə günəş şüaları neçə dərəcə buzaq altında düşər? Bakıda cismin kölgəsinin ən qısa olduğu vaxt 40 dərəcə şimal enliyidir. Bax. Bakının coğrafi koordinatını sizə yazmayacaqlar orada. Ona görə siz bunu əzbərdən bilməlisiniz. Bakıda 40 dərəcə şimal enliyinə kölgənin ən qısa olduğu vaxt günəş harda zenitdə olan vaxtda? 23.5 şimal enliyində günəş zenit. Desəydi kölgənin ən uzun olduğu vaxt 23.5 cənub enliyi götürəcəydiniz. Niyə həmkarlar? Günəş cisimdən, obyektdən nə qədər uzaqdadırsa kölgə də bir o qədər uzun olur. Günəş cisimə, obyektə nə qədər yaxınsa kölgə bir o qədər qısa olacaq. İndi Bakıda kölgənin ən qısa olduğu vaxt 23.15 şimal enliyində yay gün dönümüdür. Kölgənin ən uzun olduğu vaxt qış gün dönümüdür. Heç gün ərzində günorta saat 12-də bizim üzərimizdə tam zenitdə olmur ki, deyək kölgə sıfıra bərabər olur. Gün ərzində ən qısa nə vaxt olur Bakıda? 12:00-da nəyə görə? Günəş belə deyək daha hündürdə yerləşir. Üfüqdə daha hündürə qalxır. Batana yaxın isə üfüqdə daha aşağı enir deyə kölgə daha uzun olur. Hə nəysə, Bakıda kölgənin ən qısa olduğu vaxt 23.5 şimal enliyində olan vaxtı günəşi tapdıq. Bu məsələ əsas bu idi. İndi deyir Jakarta şəhərinə neçə idi? 6 dərəcə cənub enliyi. Şəhsatdır da 6 dərəcə. Nə qədərdir? 29.5, 90-dan da çıxırsan 29.5-i, 30 çıxanda 60, 50 nə qədər eləyir? 60.5. Düz hesabladım. Hə, 60.5 dərəcə. Buna baxmaq istəyirəm. Diqqətli olaq. Cənub yarımkürəsində qış gün dönümü günü günorta vaxtı, yox, daha doğrusu coğrafi koordinatlar 70 şərq uzunluğu və günəşin 43.5 dərəcə buzaq altında göründüyü enlikdən 180 dərəcə azımlıqla 7200 nə qədər bu? Böyük məsələdir. Cənub yarımkürəsində qış gün dönümü. Diqqətli olaq, zəhmət olmasa. Cənub yarımkürəsi, birinci bunu biz belə eləyək. Ekvatorumuzu çəkək. Ekvatorumuzu çəkdik.
Cənub yarımkürəsi deyirsə qış gün dönümümüzü çəkdik. Yazdıq nə? 23,5 dərəcə cənub enliyi. Bay yazıram burada. Görürsünüz. Cənub yarımkürəsində qış gün dönümü günü coğrafi koordinatları 70 dərəcə şərq uzunluğunda çəkdik. Burada yazdıq nə? 70 dərəcə şərq uzunluğu. Günəşin 43,5 dərəcə bucaq altında göründüyü enlikdən Günəş 23,5 dərəcə cənub enliyində zenitdədirsə, görək 43,5 dərəcə bucaqla hara düşür? 90-dan çıxıran birinci 43,5-i elədi 46,5. 23,5-dən də 46,5 aşağı gələndə 23,5-in üstə 46,5 gələndə nə qədər eləyir? 70. Deməli mən tapdım 70 dərəcə cənub enliyindən söhbət gedir. 70 dərəcə cənub enliyi, 70 dərəcə şərq uzunluğu. Buradan səyyah hərəkətə başlayır. Tutaq ki, deyirəm. 70 dərəcə şimali Günəşin 43,5 dərəcə bucaq altında göründüyü enlikdən 180 dərəcə azimutla, yəni cənuba doğru. 180 cənubadır. 7215 kilometr. Görə meridian istiqamətində 7215 kilometr nə qədərdir? Bölünəm 111-ə 6, 6, 6, 6, 5, 5, 5, 65 dərəcə. Aha. Deməli, mən 65 dərəcə üzü aşağı getməliyəm. Deməli, mən diqqət eləyin. 90-a gəlmək üçün, 90 dərəcə cənub enliyinə gəlmək üçün nə qədər gəlməliyəm? 70-dən 20 dərəcə. Gəldim, çatdım qütbə. Qütbdən bu tərəfə var. Yoxdur ki. Deməli, mən burada qayıtmalıyam şey. 65-in 20-sini gəlmişəm. Nə qədərsi qalıb? 45-i. 90-dan 45 dərəcə sürüşüb gələndə, 45 dərəcə gələndə hara çatıram? 45 dərəcə cənub enliyinə. Deməli, mənim çatdığım məntəq oldu nə? 45 dərəcə cənub enliyi. Qaldı burada nə? Meridian. Əgər mən qütbə aşmışamsa, o tərəfdə 70 dərəcə şərq uzunluğundaydımsa, deməli, bu tərəfdə 110 uzunluğunda olacam da, həmkarlar. Deməli, mən coğrafi koordinatları tapdım. 70 dərəcə cənub enliyi, 110 dərəcə qərb uzunluğu. Bu bir. Sonra məndən nə istəyir? Cavablara baxmaq istəmirəm. Cənub enliyi 45 dərəcə idi. 45 dərəcə cənub enliyi, 110 dərəcə qərb uzunluğu. Bax, görürsün, nöqtəni də qoymuşam, amma düzdür, müəllimə təşəkkür. 45 dərəcə cənub enliyi, 110 dərəcə qərb uzunluğu. Bax, sonra bizə nə deyir? Bizə deyir ki, turistin çatdığı məntəqənin coğrafi koordinatlarını və saat qurşaqlarını müvafiq olaraq müəyyən edin. Coğrafi koordinatlarını 45 dərəcə cənub enliyi, 110 dərəcə qərb uzunluğu tapdım. İndi 110 dərəcə qərb uzunluğu qərbdədir. Saat qurşağını tapmaq üçün mən 110-u birinci bölməliyəm 15-ə. Bu eləyir 7 dəfə. Bu elədi 105, qalıq 5 heç nəyə toxunmadı. İndi 7-dirsə, 24-dən də 7 çıxıram. Deyirəm ki, bu məntəqə 17-ci saat qurşağında yerləşir. Deməli, bu 17-ci saat qurşağında yerləşir. Bunun ikinci alternativ yol nədir? 360-dan çıxırsan 110-u, bunu 24-dən çıxmamaq istəyirsənsə, bu elədi 250. 250-ni bölürsən 15-ə. Bir dəfə 15, 10, 100. Bu da nə qədər? 6 dəfə 90, qalıq 10-dur. Görürsünüz? 10-sa plus 1 nə? 17. Bax, belə. Deməli, 45 dərəcə cənub enliyi, 110 dərəcə qərb uzunluğu, 17-ci saat qurşağı. 45 dərəcə cənub enliyi, 110 dərəcə qərb uzunluğu, 17-ci saat qurşağı. Bax. İndi diqqətli olun, zəhmət olmasa. Çox maraqlı bir sual. Diqqətli olun. Zəhmət olmasa, bura baxın. Deyir, yerin xəyali fırlanma oxu orbit müstəvisinə neçə dərəcə meyilli olarsa, Bakıya günəş şüalarının minimum düşmə bucağı 20 dərəcə olar. Gəlin, birinci biz Bakını quraq, 40 dərəcə şimal eləyik, düzdür? Və bura günəş 20 dərəcə bucaq altında düşür, minimum. Görək, günəş harda zenitdədir? Günəş harda zenitdədirsə, əziz və dəyərli müəllimlər, bu arada bayramımızdan mübarək. Demişəm, təbrik eləmişəm, bir də təbrik eləyirəm. 90-dan 20-nə çıxırıq. Günəş harda zenitdədirsə, ora neçə dərəcə bucaq altında düşür? 90 dərəcə. 90-dan 20 nə qədər elədi? 70. 40-dan 70 dərəcə aşağı gələndə gəlib bura çatıram. 30 dərəcə cənub enliyinə. 30 cənub enliyim mənim oldu nəyim? Cənub tropikim. Əgər tropik 30-dan keçirsə, qütb dairəsi neçədən keçəcək? 60 dərəcədən keçəcək. Əgər qütb dairəsi 60-dan keçirsə, elə yerin meyilliliyi nə qədərdir? 60 dərəcədir.
Deməli, yerin xəyali orbit müstəvisinə 60 dərəcə meyilli olmalıdır ki, Bakıya günəş şüalarının minimum düşmə bucağı 20 dərəcə olsun. Yay gün dönümündə məntəqələrin hansılarına günəş şüalarının düşmə bucağı daha böyükdür, ehtiyac yoxdur. Bakıya daha yaxın olanlara, bir də cənub enliklərini atırsınız oyla da. 34 şimal enliyi, 24 şimal enliyi, 19 kimi uşaq sualdır, bunu baxmıram. Günəş 15 dərəcə şimal enliyində zenitdə olan 65 dərəcə bucağı altında. Hə, bu da maraqlı bir sualdır. Bax, miqə də düşə bilər bu sual. Diqqətli olun. Günəş 15 dərəcə şimal enliyində zenitdədir. Düzdür, həmkarlar. Bizə belə deyir. Deyir, hansı enliklər 65 dərəcə bucaq altında düşər? Günəş 15 dərəcə şimal enliyində zenitdədirsə, deməli, bura neçə dərəcə bucaq altında düşür? 90. İndi görək, hansı enliklər 65 dərəcə bucaq altında düşər? Günəşin zenitdə olduğu enlikdən cənuba və şimala 65 dərəcə bucaq altında düşə bilər. Burada 65, burada 65. İndi bax, 90-dan 65 çıxdıq, nə qədər fərq var? 25 dərəcə. 15-dən 25 şimala gedəndə tapdıq məntəqənin biri 40 dərəcə şimal enliyidir. Düzdür, bax, məntəqənin biri 40 dərəcə şimal enliyidir. 90-dan 65-ə nə qədər fərq var? 25 dərəcə. İndi 15 şimal enliyindən 25 dərəcə cənuba gəlirəm. Hara gəlib çatdım? 10 dərəcə cənub enliyini. İndi bax, 10 dərəcə cənub enliyi, 15 dərəcə şimal enliyi nə qədər fərq var? 25. 40 dərəcə şimal enliyi, 15 dərəcə şimal enliyi nə qədər fərq var? 25. Uzaqda belə. Deməli, məntəqənin biri 40 dərəcə şimal enliyi, biri 10 dərəcə cənub enliyi. Buyur. Hə, var da bu deyək, 40 dərəcə şimal enliyi, 10 dərəcə cənub enliyi. Bax, 40 dərəcə şimal enliyi, 10 dərəcə cənub enliyi. Daha sonra Günəşin 24 dərəcə şimal enliyində, Günəş 24 dərəcə şimal enliyində zenitdə olarsa, hansı enlikdə qütb ulduzunun, daha doğrusu üzr istəyirəm, hansı enlikdə qütb ulduzun görünmə bucağı ilə Günəşin düşmə bucağı bərabər olar? Bunun bir yolu var idi, sözünüzü unutmuşam. Bir dəqiqə görüm necə idi. Səhv eləmirəmsə belə idi. Bir dəqiqə 90 çıxılsın 24 elədi. 66, 66. 66-nı bölürdüm 2-yə, 90 üstə 24. Bir dəqiqə 33, 24, 30, 57. Hə, bir dəqiqə 57 şimal enliyinə. Günəş şüası neçə dərəcə bucaq altında? Günəş 24 dərəcə şimal enliyində zenitdə ola bilər ki. Məsələn, zenitdə olarsa, məsələn. hə. İndi gəlin baxaq. Günəş 24 dərəcə şimal enliyində zenitdədir. 57 dərəcə şimal enliyindən neçə dərəcə bucaq altında düşür? 90 çıxılsın 57 çıxılsın 24. Nə qədər eləyir? 90-dan 33 çıxıram 57 dərəcə. Gördünüz? 57 dərəcə bucaq altında düşdü. Günəş 24 dərəcə şimal enliyində zenitdədirsə, Günəş 24 dərəcə şimal enliyində zenitdədirsə, 57 dərəcə şimal enliyindən neçə dərəcə bucaq altında düşür? 57 dərəcə bucaq altında düşür. Qütb ulduzu neçə dərəcə bucaq altında görünür? 57 dərəcə bucaq altında görünür. İndi bunu sual verə bilərsiniz. Müəllim, necə oldu? Bunu tapdınız siz. Bunu tapmaq üçün birinci, Günəşin zenitdə olduğu enliyə fikir verirsiniz. Tutaq ki, 24. Bunun yoludur da bu. 90-dan çıxırsınız 24-ü neyinir? 66. Düzdür. Bölürsünüz 2-yə. Nə qədər eləyir? 33. Enlik hardadır Günəş zenitdə? 24-də. Üstə gəlsən 33 neyinir? 57. Məsələn, gəlin deyək, Günəş 10 dərəcə şimal enliyində zenitdədir. Məsələn deyirəm. Hansı enlikdə, hədə belədir. Hansı enlikdə Günəşin düşmə bucağı ilə qütb ulduzun görünmə bucağı bərabər olar? Bax, indi. 90-dan çıxıram 10-u. Düzdür? Elədi 80. Böldüm 2-yə, elədi 40. Onun üstə 40 gələndə 50 dərəcə şimal enliyinə. Gəlin görək, Günəş 10 dərəcə şimal enliyində zenitdə olanda, 50 şimal enliyində Günəş şüalarının düşmə bucağı nə qədər olar? 50 çıxılsın 10, 40, 90-dan 40 çıxanda 50, qütb ulduzu da 50 dərəcə bucaq altında görünəcək. Gördünüz? Bu yolu yadda saxlayın. Belə. Vaxtımız daralır deyəsən, vaxt düşür. Əziz həmkarlar, bunun istəsiz növbəti hissiyədə davamına da baxarıq.
Mütləq şəkildə. Çünki bu ağır məsələdir biraz bunlar. Bunlardan sual düşmə ehtimalı da çox böyükdür. Amma ümid eləyirəm ki, daha yaxşı olacaq. İnşallah bazar günü buna bir də baxacaq, yekunlaşdıracaq. Həftə içində demək olar ki, növbəti həftə içində, gələn həftə içində məsələləri yekunlaşdıracaq. İnşallah 2 dəfə keçmiş olacaq. Sağ olun, salamat qalın. Bir daha bayramınız mübarək olsun.